etmədi. Bu cavablar bizi qane etmədi. Qarabağ uğrunda döyüşlərdə həlak olanlardan bir qrupun ailə üzvlərinə yenə eyni söz deyildi. Məsələniz araşdırılacaq. Söhbət prezidentin fərmanına əsasən bu ailələrə ayrılan 11 min manatlıq müavinətin verilməsi məsələsindən gedir. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Bu müavinət ala bilməyən bir qrup ailə hələ 2 gün öncə, oktyabrın 30-da prezident administrasiyasının binası önündə aksiya keçirmişdi. Həmin gün onlara deyilmişdi ki, noyabrın 1-də onları xüsusi yaradılmış komissiya qəbul edəcək və problemi çözməyə çalışacaqlar. Bugün noyabrın 1-də bir neçə narazı vətəndaş yenə prezident administrasiyasında qəbulda olub. Amma onları vəd edildiyi kimi nə prezidentin köməkçisi Fuad Ələsgərov qəbul edib, nə də problem həllini tapıb. Narazılar Fuad Ələsgərovun köməkçisi ilə görüşüblər. Elə deyirlər, araşdırırıq, araşdırırıq. Mən 22 ildir bu cavabları bunlardan eşidirəm, araşdırırıq. 22 ildir mən yazıram, müraciət edirəm orqanlara, hara gedirəm, hamısını araşdırırıq. Bizi gündə gec gələ salıblar, 11 minin də burada müsibət gedir, dava gedir 11 minin üstündə. Burada qan pulunu istəyirik, başqa heç nəyə yığışmamışıq. Heç kim də, biz onlara demirik, cibindən çağır, bizə pul ver. Prezidentin verdiyi fərmanı yerinə yetirin. Prezident İlham Əliyev 1997-ci il avqustun 2-sinədək Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə həlak olan hərbi qulluqçuların vərəsələrinə bir dəfəlik 11 min manat ödənilməsi barədə fərman imzalayıb. Amma bu müavinəti almalı olan ailələrdən təxminən 3 minə yaxını iddia edir ki, onlara bundan öncə sığorta ödənişinin edildiyi səbəbi ilə müavinət vermirlər. Narazılar əvvəllər onlara heç bir ödənişin olmadığını deyirlər. Dövlət Sığorta Komissiya Şirkəti və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi də məsələ ilə bağlı açıqlama verib ki, bu ailələrin səsləndirdiyi iddialar doğru deyil. Onların əksəriyyəti sözü gedən ödənişi daha əvvəl alıblar, bəziləri ilə bağlı isə araşdırma gedir.